gəldi, dedi vaxtın çatıb. Dedim mən hazır deyiləm. Dedi hazır olsaydın təəccüblənərdim. Elə Əzrail demişkən sizə bir sual verim. Əzrail gəlsə birinci sizin canınızı almağını istəyərdiniz, yoxsa həyat yoldaşınızın? Əzrail gəlsə birinci sizin canınızı alsın, yoxsa həyat yoldaşınızın? Mənim. Niyə? Nə bilim, mən istəmərəm onu məndən sonra öldüyün görəm. Əzrail gəlsə birinci sizin canınızı alsın, yoxsa həyat yoldaşınızın? Mənim alsın, mən pis olaram sonra. O ölsə mən pis olaram. Mənim alsın. Mənim saflıq xərcəm birsin orada yaşayışı. Mənim alsın. Manifest eləmiş olaram birdən. Tamam. İnandım, tamam. Amma yenə də mənim alsın da, yəni hər şey. Baxır, həyat yoldaşım yaxşıdırsa mənim alsın. Pisdirsə. Pisdirsə onu alsın. Əzrail gəlsə birinci sizin canınızı alsın, yoxsa həyat yoldaşınızın? Həyat yoldaşım yoxdur yaxın. Olacaqdı indi gələcəkdə olsa. Gələcəkdə olsa birinci onun canını alsın. Niyə? İstəmirəm, o birinci mənə niyə canımı alır ki? Heç bir şey yoxdur, mən öz arvadım da öləcək cəhənnəmə özüm. Amma siz onu sevəcəksiniz, o sizin uşaqlarınızın bəlkə də anası olacaq. Hə, uşaqlarımın anası olsa birinci mənim alsın. Olmasa uşaqlarımın anası birinci onun alsın. Hayır mənim əziyyətimə Elşan. Hayır mənim əziyyətimə. Söz tapmadım. Mən düşünürdüm ki, deyəcəksiniz, yox birinci məni alsın, bir romantik insana bənziyirdiniz. Yəni cavab məncə. Qəlbimi çox qırdılar. Yəqin ki, həyat yoldaşım olur. Niyə? Axı o sizin sevdiyiniz qadın olacaq. Niyə birinci onun canı? Çünki mən olsam o mənim ölümümə dayana bilməz də. Özünüzü belə təsəlli edirsiniz. İsrail gəlsə birinci hansımızın canını alsın? Əslində həqiqətən çətin sualdır. Buna mən nə cavab verim?